Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında aprelin 9-dan 10-a keçən gecədən başlayaraq 12-sinədək şimal-qərb küləyinin əsəcəyi, intensiv yağış yağacağı gözlənilir. Küləyin maksimal sürəti 15-20, ara bir 23-25, 10 gün ərzində 11-i gecə və səhər saatlarında isə yarımadanın bəzilərində ara bir 28 metr saniyədə güclənəcək. Bölgələrdə də 10 gün ikinci yarısından 12-sinədək əsasən şimal və qərb rayonlarında yağıntılı hava şəraiti müşahidə olunacaq. Bəzi yerlərdə şimşək çaxacaq. Ayrı-ayrı yerlərdə isə yağıntının intensiv olacağı ehtimalı olunur. Qərb küləyi bəzi yerlərdə ara bir güclənəcək. Küləyin sürəti 15-20, ayrı-ayrı yerlərdə isə ara bir 25-30 metr saniyədə güclənəcək. Yağan yağıntılarla əlaqədar çaylarda suluğun artacağı istisna olunmur.